Bir həftəlik Misir səyahətinə ən başdan hazırlaşırıq. Bütün günləri hissə-hissə göstərəcəyəm. Nəyə nə qədər xərclədik, günlərimiz necə keçdi, ona görə də videolarımı mütləq sona qədər izləyin. Sizə də nə maraqlı olsa sual verə bilərsiniz. Mümkün qədər suallarınızı cavablayacağım. Bagajlarımızı yığmağa başlayırıq. Bu işdə mənə Torul da kömək eləyir, sağ olsun. Əslində belə bir səyahətə getmək fikrimiz yox idi. Sadəcə qiymətləri münasib düşdü. Ona görə fikirləşdik ki, qabaqdan da yay gəlir, elə gedək, bu dəfə bu istirahəti dəyərləndirək. Bəlkə qismət olar, yayın sonuna qədər yenə də harasa gedərik. Biz orada qaldıq 7 gecə 8 gün. Ümumi qiyməti 1210 manat elədi. Yəni ki, belə deyim sizə, orada istifadə edəcəyiniz yemək, içmək, əlavə gəzintilər falan bura aid deyil. Sadəcə otelin qiyməti və eyni zamanda biletlərin qiyməti. Qiymət 2 nəfər üçün hesablanıbdır. Yəni 2 nəfərin 10 bilet pulu, 2 nəfərin oteldə gecələməsi və 2 nəfərin qidalanması. Bu otel daxili qidalanmadır. Əgər siz də çöldə nəsə yemək istəsəniz, təbii ki, bura heç bir aidiyyatı yoxdur. Gedəcəyimiz yer biraz isti yer olduğu üçün maksimum şəkildə nazik paltarlar götürməyə çalışıram. Ancaq deyir, ehtiyatı gecənin yaraşığıdır, bilmək olmaz. Birdən hava sərin olar, ona görə yenə nazikdən əlavə qalınlar da götürürüm. Biz keçən il yox, ondan qabaqki il İstanbula gedəndə may ayı idi. Ancaq fikirləşirdik ki, havalar çox yaxşı keçəcək. Təəssüf ki, elə yağış yağdı ki, inanın o may ayı mənim burnumdan gəldi. Əynimə cömərli paltar tapa bilmədim ki, geyinim, istirahət edeyim. Məcbur gedib orada yenilərini almışdıq. Burada isə gördüyünüz kimi sumkalarımı qoyuram. Düzdür, indi peşmanam bu sumkaları qoyduğuma. Çünki demək olar heç birini istifadə eləmədim. Təkcə ikisini istifadə elədim. Yəni bu qədər sumka yığmağa ehtiyac yox imiş əslində. Bu çantamı isə fikirləşirdim, ora apararam, sonra gətirmərəm, ataram, gedər. Ancaq təəssüf ki, deyir, adam istifadə elədiyi məhsulu ata bilmir. Yenə də ata bilmədim, qaytardım, gətirdim özümlə. Torunla çamadanımızın birini yığdıq, sağ olsun, Torun mənə kömək elədi. Bu bagaj böyük bagajdır. Bizim bu səfər getdiyimiz istirahətdə bagaj yükümüz çoxdur. Yəni 23 kiloqram plus 10 kiloqram hər nəfər üçündür. Bu da deməkdir ki, bir nəfərə 33 kiloqram yük düşür. Yəni rahat şəkildə bütün paltarları götürmək olar. Düzdür, rahat şəkildə götürürsən, yəni paltar sıxıntısı yaşamırsan. Ancaq sonra onları gəlib yumaq, təmizləmək biraz adamı yorur. Ona görə siz mənim kimi fikirləşməyin, gedəndə özünüzlə müəyyən qədər az paltar götürməyə çalışın. Çünki bəzi paltarları ümumiyyətlə heç geyinmədim. Sadəcə getdim ora, gətirdim təzədən qaytardım bura. Bu da nə qədər olmasa yenə də yuyulması üçün səbəbdir. Çünki ölkədən çıxıbdı, başqa bir şkafa qoyulubdu. Ona görə məcburan gətirdiyim paltarları bir də yumalı oldum. Ona görə də məsləhət görürəm ki, siz mənim kimi etməyin, daha az paltarlar götürməyə çalışın. Və mən oranın yeməklərinin necə olduğunu bilmirdim. Ona görə gedərkən özümüzlə mini bir atışdırmalıq da götürdüm. Təbii ki, bu atışdırmalıqdan əlavə mənə lazım olacaq digər vasitələr də vardı. Salfetkadır. Sonra üzümü içilmək üçün belə bir disklərimi qurtarmışdı. Ondan aldım və əlavə olaraq sonra isə Papinin belə bir nəm salfetkasını aldım və kalbasa almışdıq. Göyə ki, kalbasanı orada əgər yemək xoşuma gəlməsə yeyəcəkdim, amma kalbasa xarab oldu, atdım, getdim. Çay içmək üçün Snickers və əlavə olaraq gəlin görək 2 dənə də belə Rexona aldıq. Çünki belə sulu Rexonaları gömrükdə biraz problem yaranır. Ona görə elə rahatı buydu və əlavə əl kremi aldım özümə və düşdük yollara. Səhər saat 5-dir. 5 işləyib daha doğrusu. Və düşürük yola. İnşallah sağ-salamat gəlib çatarıq. Bu səfərdən gözləntim böyükdür. Allah qismət eləsin, sağ-salamat gedib qayıtmalım. İnşallah. Əgər səbrim çatsa, qaydanda paylaşacağım bu videoları. Çatmasa da ki, Allah kərdir orada. Gəldik, çıxdıq havalimanına. Gördüyünüz kimi taksilərimiz müasirləşib, hamısı qırmızı taksilər. Ya Allah, gedək görək nə var. Hər ara gedib çıxa veririk. Səhər gəndən sonra çəkiş edirəməyəcəm, ona görə çöldə bazardım, çəkməyə çalışdım. Kesin öyrəndə çəkirdim. Az qalsın öldürəcəklər ki, çəkiş olmasın. Ya Allah. Misirə heç kim getmir, bacılar. Bir dənə biz gedirik deyəsən. Bombilin boşdur. Bagaj və biz.
Nə? Oydu, 2 saatca indi burada otururlar. Akşam saat 5-in yarısıdır. Səhər saatlardır. 5-dir, yoxsa neçədir? 6-ın yarısıdır. 6-ın yarısıdır. Biz 2 saatdan sonra uçacağıq və artıq aeroportdayıq. İşimizi şansa buraxmadıq. Amma elə bir biraz tezdə gəlmişik. 2 saatca indi burada. Bax da bu bahalı qiymətli məhsulları. Ürək ağrısı ilə. Girək şeyə. Getiriyə. Burada sıkıştırdım sana geliyor. Gəlmişik pulumuzu dəyişməyə. Dollara dəyişirik. Ora girəndə inşallah oranın öz puluna dəyişəcəyik. Bura aeroportun 3-cü mərtəbəsi. Böyük restoranlar var. Qiymətləri də pis deyil. Bax, yuxarı deyil çox da. Çıxmışıq duty-free gəzməyə. Çünki vaxtda hələ çox var. Mən də indidən burada nə edə bilərəm. Başqa bir məşğuliyyət tapa bilmədim. Ona görə çıxdım gəzintiyə. Bir abarotda Səbuhiyə sataşdım. Əlində şey vardı, stres çubuğu deyirlər, nə edirlər. Fırladırdı onu. İtələdim, düşdü yerə. İndi gedirəm. Görüm, başqa kimə mane ola bilərəm. Hələ ki, Azərbaycandayıq. Həsərə getməmişik. Adaptırımı zaryadkaya qoymağa çalışdım. Heç cürə alınmadı. Niyə alınmadı, onu da bilmədim. Başqaları qoyur zaryadkaya, mən qoyamadım. Başımı sıfırladım. Və indi isə gedirik. Bıkılar olan sende. Görək oralarda nələr var. Mən təklif edirəm ki, burada qıraqlarda su və çay qoysunlar. Çünki ölkəmizə qonaq gələnlər məndə istifadə eləməlidir bu vəziyyətlər. Mağaza çoxdur, istənilən məhsul ala bilərsiniz. Duxulardan tutmuş, yemək içməyə qədər. Əslində bayaqları bir abarot gəzmişəm. Buna görə çox da gəzmək də istəmirəm. Prosto bayaq üzbəüz bir video çəkməmişdim. Buna görə deyirəm, bir dənə də belə video çəkəm. Sigaretin qiyməti 38 eurodur. Çəkən varsa bilsin. Buranca və içkilərdir. Sonra içkiyə maraq olanlar baxa bilər. 13 euroya. 10 euro, 8 euro. Mənə usta da varmış. Yaxşı da əslində. 66 euro. Sən? Hı? Sən deyirəm. Çörəkdən bəlkə başlayaq. Nəhayət, acıyla nəsə tapdıq. Paxlavanın qiyməti 3 manat. Şəkər bura 3 manat. 6 manat 50 qəpik. Bir porsiyası. Çox bahadır. Mən o günləri şəhərdə 4 manata, 4 manata ya 8 manata bir xeyli paxlava almışdım. Türk paxlavası. Qiymətləri göstərirəm sizə qızlar. Rabanla 93 euro. İçərisində nə var görürsün? Şimdi Tralordu. İçində bicimmiş qalıb. Burada çeşit çoxdur. İndi mən bu telefonu qoyum qırağa. Bunların qoxularına baxın.
Və son olaraq mən gedişlərə baxıram. Ondan sonra isə yola çıxacağıq. İnşallah görək başımıza nələr gəlir bu səyahətdə. Məncə hamımızın sevdiyi qapı məhz bu qapıdır ki, buradan keçirsən, gedirsən yavaş-yavaş özün üçün həyatını yaşamağa. Çünki evdə bu həyatı yaşamaq mümkün deyil. Ancaq ev işləri iş. Hava buludludur. İnşallah ki, sağ-salamat gedib çatarıq. Ümid edirəm. Allahın izni ilə. Hava çox soyuq olduğu üçün biz qalın geyinmişdik, ancaq isti ölkəyə gedirik. Mütləq ki, özümüzdən nazik geyimlər də götürmüşdük. Və biznes klasın yanından keçirik normal ekonom sinifə. Əslində mənim üçün fərqi yoxdur. Ekonomda uçursan, yoxsa biznesdə uçursan. Çünki hamısı eyni yerə gedir. Yəni burada məqsəd sadəcə daha çox pul xərcləməkdir. Mən də var dövlət hərisi olmadığıma görə elə ekonomda uçub gedib pullarımızı başqa bir ölkədə xərcləməyi daha üstün tuturam. Samolyotun qanadında oturmuşduq. Bu qədər yaxında oturmamışdım qanadla. Qanad da qalxdıqca tərpənirdi. Biraz narahat olurdum vallah, nə yalan deyim. Buludların da belə görüntüsünü çəkmək insana bir ayrı zövq verir. Əgər samolyotdan qorxursunuzsa, əmin olun ki, minəndən sonra qəti bir qorxu qalmır. Bu da sağ olsun Azalın bizə verdiyi yeməklər. Bu dəfə yeməklər yaxşı idi. Yaxşı, keçən dəfə ilə də çox bəyənməmişdim. Və axır ki gəldik, düşdük Misirin aeroportuna. Misirin aeroportu da pis deyil. Sadəcə bizimki qədər yaxşı deyil məncə. Və gələn kimi viza məsələlərini həll etdik. Və vizalarımızı da aldıq Qahirəyə. Adam başına 35 dollar. Biz birinci gedib çamadanımızı götürək, sonra da başa dönmüsən. 70 dollar. 70 dollar. Hələ heç sad eləməmişik, 70 dollar üzü getdi. Gör biz nəsə eləsək buradan ağaracaq. Gördüyünüz kimi aeroport doludur adamla. Sizə deyim ki, çoxu da ruslar idi və ruslar da uşaqları ilə gəlmişdi. Uşaqlar ortağı dağıdırdı, heç veclərinə də döyüldü. Yoxsa bagajlar qarışır. Bəsən üstünə yeşə-yeşə bəlkə Aysel yazın. Hani bizimki nədir? Hə? Sen bura bakma, Mustafa bakma. Sen bura bak. Evet. Niye sen Türkçü? İşləyəcək Türkçü burada. Gedirik indi nömrə almağa. Orange. Hə? 10 GB 5 dollar. Almışıq. İndi də proqramını yükləyirik ki, internetimizin qalığına nəzarət edə bilək. Aeroportdayıq. Hələ ki çölə çıxmamışıq. Burada belə bir qartal var. Qartalda da deyəsən onu. Burada da üzmək üçün lazım olan ləvazimatlardır. Satışdadır hamısı. Təəssüf olsun ki, bizim açıqlarımız evdə qalıbdır. Mən də ağıma açıqsız gəlmişəm. Bura bilmirəm. Üzgüçülük açıqsı. Gətirməmişəm. İndi Allah kərim görək nətər olacaq. Gəldik, çatdıq. Çıxırıq çox. Sən bu mənə də gözlədə nə olar? Sən bunu daşda. Elə bir nömrə soruşduq ki, nömrələr hamısı ərəb dilindədir. Sən nə biləsən? Rəqəm yoxdur. 200 hansıdır? İndi biz axtarırıq öz turumuzun maşınını. Burada hər şey ərəb dilində olduğu üçün rəqəm falan görmədik biz. Əslində maşının nömrəsini soruşmuşduq. Tapa bilmədik. İndi təzədən gedib tur şirkətinin əməkdaşını gətirəcək yoldaşım, əgər gətirə bilsə. O bizə göstərəcək ki, biz hansı tərəfə getməliyik. Aeroportda bu vəziyyətdədir. Pis deyil, normaldır əslində. Yəni. Mən fikirləşirdim daha dağınıq olar. Gürcüstanda Batuminin aeroportu bundan yəni pisidir. Batumda elə bir ki, kənd hüseyni avtovağzalına girirdi. Burada daha normal görsənir. We have to найти общий язык. Сейчас. Каким образом мы сможем этого сделать? Кто по-русски разговаривает? По-русски. Вы. Who can talk in English? English, you.
Tur rəhbərliyinin nəzarəti altında gəldiyi otelimizə çatdıq. Bu birinci günün videosuydu. İnşallah ki, növbəti günləri də hissə-hissə yükləyəcəm. Videoları bəyənməyi, kanalıma abunə olmağı unutmayın. Videolar biri-birindən maraqlı olacaq, əmin ola bilərsiniz.